Salam əziz xanımlar. Mən demişdim bugün saat 11-ə işləmiş canlımı açacağam, amma biraz tez oldu. Deməli, bugünkü maskam üz gəncləşdirici maska olacaq. Deməli, üz gəncləşdirici maska. Həftədə 2 dəfə bu maskanı eləyə bilərsiniz. Mən bir dənə almanı sürtkəcin ən kiçik yerindən keçirdim. Ən kiçik, baxın. Yəni, bu almadı. Məndə qırmızı almadı. Amma almanın rəng fərqi yoxdur. Hər bir rəngdə sakit. Hər bir rəngdə edə bilərsiniz. Yaşıl almada ola bilər, qırmızı almada ola bilər. Fərqi yoxdur. Deməli, bu almanın üzərinə, yəni üz-üzə nə qədər bəs eləyəcəksə, o qədər çəkin. Çorkadan o qədər keçirdim. Deməli, üzərinə bir çay qaşığı zeytun yağı əlavə edirəm. Əgər hansı xanım düşünürsədir ki, zeytun yağını üzünü tükləndirə bilər, belə deyim, zeytun yağı bəli, üzü tükləndirə bilər. Tək əgər çəkirsinizsə, bəli, üzü tükləndirə bilər. Yox, nəyinsə qarşımına qatırsınızsa da, onda tükləndirmən olmur. Yəni, zeytun yağı tükləndirmir üzü. Yenə də hansısa xanım narahatsa da, tək almada elə bilərsiniz. Alma ümumiyyətlə, üz dərisi üçün çox gözəl. Xeyr, kosmetolog deyiləm xanımlar. Kosmetologlar ümumiyyətlə maska paylaşmır. Paylaşanlar var, amma onlar bilmirəm necə kosmetologdur. Çünki kosmetologun işi başqa prosedurlardır. Maskanı indi bütün blogerlər, bütün youtuberlər, xarici səhifələrə baxsanız, türk səhifələrinə baxsanız, youtube kanallarını izləsəz, görərsiniz ki, maskadan anlayışı olan hər bir evdar xanım maska paylaşa bilər. Təbii ki, düzgün maskalar. Nəyisə xanımlar, deməli, qorxursunuzsa zeytun yağından təkcə almanı da çəkə bilərsiniz. Alma ümumiyyətlə vitaminlərlə zəngindir, çox gözəldir, YouTube-da da araşdıra bilərsiniz. Adicə yazın ki, almanın üzə faydaları çıxacaq və siz oxuyun ki, almanın üzə nə qədər faydası var. Zeytun yağı ilə birlikdə çox gözəl effekt verir, çox gözəl üz gəncləşdirici maska olur. Hər bir maskadan öncə üzünüzü təmiz yursuz, hər dəfə bunu qeyd edirəm ki, biləsiniz və biləyinizdə və yaxud qulaq ardınızda test edirsiniz, ondan sonra üzünüzə varırsınız, xanımlar. Çox çətindir bunu çəkmək, yaxşı olar ki, uzanan vəziyyətdə bunu üzünüzə çəkəsiniz. Baxın, mən əziyyət çəkirəm, çünki ayaq üstə oturmuşam və çətinliyi çəkirəm bunu çəkməyə. Mən canlını bağlayıb, ondan sonra əlimlə belə-belə otusturacaq. İndi canlıya bəkəm eləyim. Baxın, belə halda üz-üzə otusturursunuz. Baxın, bütün maskanı baxın, eyni vəziyyətdə uzanaraqdan eləyin. Çox rahat olacaq. Amma belə mənim kimi bununla alınmır. Otuzdurmaq çox rahatdır, amma uzanan vəziyyətdə olsanız, kimsə üz-üzə çəksə daha rahat olar. Belə mən çox əziyyət çəkirəm, danışıram, bax, şey sürüşür. Qoy, bundan çəkim, eybi yox. Çünki çox çətindir mənə, danışıram, sürüşür. Üzdən çəkim, ondan sonra canlını bağlayandan sonra üzümə otuzduraram. Sizə göstərmək üçün eləyirəm bunu. Bütün üz-üzə çəkirsiniz, həftədə 2 dəfə bu maskanı eləyirsiniz. Çox gözəl, yumşaq, üz-üzün dərisi olacaq. Çox yəni bəyənəcəksiniz. Gözəl gününüz olsun. Minnətdaram xoş sözlərinizə görə. Mən elə-belə üzümə çəkin bunu. Çünki gördünüz ki, otura bilməm. Danışıram, onlar da sürüşür, qıdıqlayır üzümü. Eyb yox, sizə belə göstərim mən. Siz özünüz düzgün qaydada bunu çəkərsiniz. Mən də bacıma deyərəm, indi rahat üzümə çəkər bunu mənim. Çox gözəldir, çox qəşəngdir. Ümumiyyətlə, alma çox yaxşıdır. Yəni, üzlərinizə yaxşıdır. Dediyim kimi, internetdə də araşdıra bilərsiniz. Ümumiyyətlə, mənim bütün maskalarımı internetdə araşdıra bilərsiniz. Görəcəksiniz ki, bütün maskalarımın faydası çoxdur. Çünki mən həm
onları xanımları aldatmaram heç vaxt. Həm də özümdə göstərdiyimə görə təbii ki, ondan da çəkinirəm. Və çox gözəl maskalar paylaşdığıma görə, yəni bugünkü gün xanımlar hamısı mənə təşəkkür edir. Bəli, yazmısınız, uzanan vəziyyəti rahat olur. Təbii ki, uzanan vəziyyəti çox rahat olar. Bu maskanı mən səhifədə paylaşacağım xanımlar. Yazınız ki, deyin ki, nədir bunun tərkibi. Paylaşacağım. Siz mənim axırıncı videoma baxın, görəcəksiniz. Bu qədər xanımlar. Mən onsuz da belə hamısını üzmə çəkə bilməyəcəm bunun. Mən bu canlını səhifəmdə saxlayıram. Siz buna baxın. Üz gəncləşdirici maskadır bu. Çox gözəl üzü təravətləyəcək, vitaminləyəcək. Yəni, çox xeyirli qarışımdır bu. Çox sadə, çox rahat hamının evində olan ərzalardır. Mən tez sağollaşım ki, mən vaxtı keçməmiş bunu üzümə çəkim, qaralmasın mənim almam. Sizlərlə olan videom bu qədər xanımlar. Nəyisə başa düşməsəz, buyurun mənim səhifəmə yazın. İndi bu videonu saxlayıram, hamı baxsın, başa düşmədiyi suallarınızı verin. Və maskadan sonra üzvüzü soyuq suyla yuyursunuz. Biraz yağlı kimi qalacaq üzvü soyuq suyla yuduğunuza görə, çünki tərkibində yağ var. Narahat olmayın, elə o vəziyyətdə də qalsın üzvüzdə. Yəni yağlı kimi qalsın. Xeyirdir ki, ziyanı yoxdur. Sağ olun xanımlar, görüşənə qədər.